Salam əziz dostlar və dəyərli valideynlər. Bu videoda övladlarımızla oynayabileceğimiz və uşaqların inkişafında əvəzsiz rol olan 5 oyun haqqında məlumat verəcəm. Düşünürəm ki, aylardır davam edən pandemiya və son aylardan tətbiq olunan komendant saatı biz valideynlərin daha çox evdə olmasına və övladlarımızla daha çox vaxt keçirməyimizə səbəb oldu. Amma bu vaxtın daha faydalı, daha məhsuldar olması üçün düşünürəm ki, oyunlar əvəz edilməzdir. Mən bu videoda həmin oyunlardan sadəcə olaraq 5 haqqında danışacağım və sizdən də bir xahişim olacaqdır ki, sizin öz övladlarınızla oynadığınız və yaxud da ki, ailə daxilində oynadığınız və zövq aldığınız, öyrəndiyiniz oyunlar hansılarsa, onları şərh bölümündə bölüşün. Biz valideyn olaraq da bir-birimizdən faydalanmış olaq. Onu qeyd edeyim ki, adını çəkəcəyim oyunlar uşaqların zehni inkişafında, onların məntiqi inkişafında çox böyük rolu olan oyunlar olacaq və biz artıq bu oyunu 5 yaşı hələ tam olmayan oğlum Məhəmməd Əminlə oynayırıq və o bu oyunları çox sevir. Mən ilk olaraq puzzle-lardan başlamaq istəyirəm. Bəli, biz puzzle-larla oğlumla haradasa 2 yaşından təxminən, bəlkə daha erkən oynamağa başladıq. Siz puzzle alarkən nəyə diqqət eləməlisiniz? Bütün puzzle-ların üzərində yazılır. Əgər üzərində yazılmayıbsə, siz bunu satıcılardan soruşa bilərsiniz. Onların yaş kateqoriyasına görə parça sayı olur. Yəni puzzle-ları əsas məsələ parçanın ölçüsü və sayıdır. Yəni parçaların ölçüsü kiçildikcə sayı çoxalır və sayı çoxaldıqca da yaş həddi də çoxalır. Yəni biz az yaşlı uşağa daha az parçalı, daha böyük ölçülü puzzle-lar alırıq və yaxşı olar ki, uşaqlara daha çox heyvan fiqurları, rəqəmlər, hərflər olan puzzle-lar almaq olar ki, onlar heç əziyyət çəkmədən həm fiqurları tanısınlar, həm hərfləri tanısınlar, həm rəqəmləri tanısınlar və eyni zamanda da bu puzzle oynayarkən uşaq həm parçaları birləşdirməyi öyrənir, əl motorikasını inkişaf edir. Yəni bunun sayılmayacaq qədər çox faydaları var puzzle-ların. Qətiyyən fikirləşmək lazımdır ki, puzzle çətindir, uşaq bunu bacarmaz. Artıq 2 yaşı olanda belə uşaq baxırsan ki, kiçik ölçülü, yəni uşaq yaşına uyğun olan, hətta bəlkə öz yaşına 1 yaş yüksək olan puzzle-ları belə asanlıqla qurur. Puzzle-larla bağlı daha bir məsələ deyim ki, puzzle-larkən çalışın ki, parçaları, hissələri taxtadan olsun. Taxta xüsusən az yaşlı uşaqlar üçün ağzına aparanda islanmasın, yəni dişləməsin və s. və uşağa da zərər verməsin. Taxta puzzle-lara üstünlük verir. Təbii ki, böyüdükcə artıq kağız puzzle-lardan istifadə eləmək olar, karton puzzle-lardan. Və adını çəkəcəyim ikinci oyun çoxumuzun bildiyi, daha çox çayxanalarda dayıların, əmlərin oynadığı dominodur. Və bir çox valideyn bəlkə də yəni işdən sonra dostlarına vaxt keçirərkən çayxanada domino oynayır. Həmin də o vaxtdır, 9-dan sonraki evdəyik və ümumiyyətlə istənilən vaxtda. Evdə bunu övladlarımızla, ailə üzvlərimizlə edə bilərik. Dominonun faydası nədən ibarətdir? Domino oynayarkən uşaq həm sayları öyrənir, 101 adətən oynanılır, 101-ə qədər uşaq saymağı öyrənir, özdən asılı olmadan rəqəmləri eşidir, eşidir rəqəmlərlə tanış olur, 6 tərəfli, 6 rəqəmləri olan daşlarla tanış olur, o daşları eyniləşdirməyi öyrənir, müəyyən qədər öz rəqiblə hansı formada mübarizə aparmağı öyrənməyə başlayır, uduzmağı öyrənir. Ümumiyyətlə, bu iki tərəfli, iki və daha çox oyun üçün oynanılan oyunların ən böyük önəmi ondan ibarətdir ki, insana uduzmağı öyrənir. Çünki bir idmançı ilk öncə məğlub olmağı da öyrənməlidir. Yəni, ha, yoxdur, mən birini bir qoydum, qutu aldım. Qarada daxtada. 10, bu da 8, 18 xal mənə. Və gentlemancə burada davranmalı. Uşaqlar təbii ki, ilk vaxtlar uduzmağı qəbul edə bilmirlər. Amma zamanla artıq onlar yaxşı oynamayanda, zəif oynayanda uduza biləcəyini dərk edirlər. Düşünürəm ki, bu da gələcəkdə onların sosiallaşması üçün, məktəb yoldaşları üçün, bağça yoldaşlarıyla daha yaxşı rəftar edə bilməsinə səbəb olacaq. Bu baxımdan, yəni dominonu da biz son bir neçə aydır ki oynamağa başlamışıq və oğlum da bu oyunu çox sevir. Adını çəkəcəyim üçüncü oyun bizdə çox da məşhur olmayan, amma adı bilinən, bir çox insanların, xüsusən gənclərin oynadığı UNO oyunudur. Yaxşı olar ki, klassik UNO olun. Biz çaşıb Flip, UNO Flip almışıq. UNO Flip biraz UNO'nun bir sonraki versiyasıdır, çətin versiyasıdır. UNO kartları rəqəmlərdən və rənglərdən ibarətdir. Yəni bizim bildiyimiz klassik kart şəklində kağızları var, tutma şəkli eynidir. Amma oynanma şəkli uşaqlara həm rəngləri tanımasına faydalı olur, həmçinin də rəqəmləri tanıyır. Bax, bunun 2 dənədir, 1, 2, 3, 3 dənə.
1, 2, 3. Sunan 3 tane. Gölen de 3 tane, 2 tane. Ben onu diyeceğim. Kırmızı. Kırmızı. Ben onu diyeceğim. Ben de yok diye pazara gidiyorum. Ve həmin rəqəmləri eyniləşdirməyi, rəngləri eyniləşdirməyi öyrədir ki, və ailə daxilində də, yəni övladı olmayan valideynlər də, övladı olmayan ailələr də bu oyundan istifadə edə bilərlər. Həmçinin ailə daxilində bir neçə insanla, yəni çox uşaqlı ailələr üçün də ən yaxşı oyunlardan birisi düşünürəm ki, UNO-dur, çünki 10 nəfərə qədər bu oyunu oynamaq olur. Təklif edə biləcəyim 4-cü oyun isə şahmatdır. Düşünürəm ki, şahmat Azərbaycanda xüsusən dünyada olduğu kimi populyardır və çox tanınmış şahmatçılar var və uşaqların az yaşlarından şahmatı tanıması, şahmatı bilməsi, şahmatçı olmasalar belə ən azından şahmat haqqında təsəvvürlərinin olması onlara bir çox xüsusiyyətlərin inkişaf eləməsinə səbəb olur. Çünki şahmat oyun etibarilə, oyun fəlsəfəsi belədir ki, sən orada giriş eləməzdən öncə rəqibin sən olacaq təhlükələrini düşünməlisən, eləcəyin girişin hansı əks effektlərin ola biləcəyini düşünməlisən və həmin giriş eləyərkən ondan sonraki 5 addımı da düşünməlisən ki, bu da uşaqların gələcəkdə plan qurarkən daha yaxşı plan qurmasına, gələcəkdə biznesmen olacaqlarsa daha yaxşı biznes plan qurmasına, ümumiyyətlə işlərini atacaqları, həyatda atacaqları addımları düşünüb, daşınıb, ölçüb, biçib etmələrinə kömək eləyir. Aha, düz eləyək də, baba. Məsələn, burada deyəmsən, burada mənə piyadan var. Bu necə udarsan, bu piyadanı? Mən neçədə, yəni, üçüdə olmaqdan bilirəm. Aha, gəlsən 5-ə. Düz gedərəm. Aha, saxlayırsan orada. Sonra da gəlsən, Təbii ki, 3-4 yaşlı uşaq üçün şahmat ağır ola bilər. Biz bu oyunları evdə saxlamaqla uşaq bəlkə də ilk gün fili tanıyacaq, sonra atı tanıyacaq, sonra topu tanıyacaq. Ümumiyyətlə, ilk öncə oyunların əhatəsində olduğu zaman yavaş-yavaş o oyunları öyrənməyə, artıq 4-5 yaşından sonra fiqurları tam tanımağa başlayacaq, fiqurların gelişlərini biləcək və yavaş-yavaş o şahmat onun üçün doğma olacaq. Ümumiyyətlə, mən bir kitab oxumuşdum. Bu kitab mənə uşaq tərbiyəsini daha dərindən öyrənməyim üçün, bu sahədə özümü inkişaf etdirmək üçün çox böyük rol oldu. O kitab Masaru Ibuka'nın Bağçada Artıq Gec Olacaq kitabıydı. Bu kitab ilk 3 yaşı, yəni 36 ayın önəmindən danışırdı və deyirdi ki, uşağa nə isə məcbur öyrətməyə ehtiyac yoxdur. Siz onun üçün bir mühit yaradın, mümbit bir şərait yaradın. O uşaq özü orada yavaş-yavaş inkişaf edəcək. Yəni uşağın ətrafında faydalı oyunlar olduğu zaman uşaq həmin oyunlara meyl eləyəcək, həmin oyunlara yönlənəcək. Bu nədir? Bu nədir? Şah. Bu nədir? Bu nədir? Bu nədir? Bu nədir? Bu nədir? Bu nədir? Və gələk sonuncu oyuna. Bu oyun Azərbaycanda çox da məşhur olmasa da, adını bəlkə tək bir insanın eşitdiyi Go oyunudur. Go oyunu qədim Çində yaranıb, 4000 ildən çox tarixi var. Daha sonra Yaponiyaya keçib və Yaponiyanın milli oyunu hesab olunur. Qonşu Türkiyədə də bu oyun çox məşhurdur. Azərbaycanda hələ bu qədər də tanınmır, təəssüflər olsun ki. Amma Go oyunu şahmatdan daha bir düşündürücü, daha çox strategiya oyunudur və şahmatdan bəzi fərqləri var. Təbii ki, oxşar cəhətləri də var. Orada da fiqurlar ağ və qara olur, iki nəfər tərəfindən oynanılır, xüsusi lövhəsi var və s. Amma Go oyunu xüsusən də onun deyilənə görə onun əsasını qoyan, o oyunu kəşf edən insan qədim bir Çin imperatoru olub və özünün oğlunun əqlini daha yaxşı inkişaf etdirməsi üçün, onun məntiqi düşüncəsini inkişaf etdirməsi üçün tapıb bu oyunu. Və bu oyun uşaqlarda strategiya qurmağı, plan qurmağı öyrədir və bizim uşağın da artıq 5 yaş tam olmayıb, 4 yaş bir neçə aylığından bu oyunu artıq öyrənməyə başlayıb və müəyyən qədər oynaya bilir və bu oyun elədir ki, bitmir, yəni bu oyunu oynayıb bitmək olmur. Davamlı özünü inkişaf elətdirirsən. 5-ci oyunda dediyim kimi bu Go oyunuydu. Bəs buradan qaçıb keçmək istəyirsən? Ay, sağ ol, 4 dənəsini də bilərsin. Salam. Adını çəkdiyim oyunlardan, əgər bunu haradan əldə eləmək məsələsində gəldikdə, ilk 4 oyun çox ucuzlu qiyməti, yəni
3, 5, 10 manat, 15 manat civarındadır. Son oyun Go oyunu bahadır. Yəni Azərbaycandakı qiyməti bizə baha gələ bilər. Harasa kiçik ölçü mənim aldığım, yəni tam professional olmayan ölçü ki, bu bizi qane eləyəcək. 13'ün 13'ə olur. Bu harasa 40 manat civarındadır. Amma əsl professional böyük taxtası olan 19-19 olan Go oyunlar isə 90 manat civarındadır. Bəlkə bunu siz daha ucuz qiymətə özünüz düzəltdirə və yaxud da əldə edə bilərsiniz. Mənim sizə demək istədiyim 5 oyun bunlar idi. Və sizdən bir daha xahiş edirəm ki, siz də oynadığınız, bəyəndiyiniz və uşaqların inkişafına faydalı olacağını düşündüyünüz oyunları şərhlərdə qeyd eləyin ki, biz də onlardan faydalanaq. Və eyni zamanda bu tip videolar əgər faydalıdırsa, yəni kitablarla yanaşı uşaqların inkişafına dəstək olacaq, təkan olacaq bu tip videoların da gəlməyini istəyirsə, bunları da şərhlərdə qeyd eləyin. Və düşünürəm ki, oyunlar uşaqların inkişafı üçün ən yaxşı vasitədir. Və xüsusən də əgər biz evdəyiksə və uşaqla vaxt keçirməliyiksə, bunu daha faydalı oyunlar vasitəsilə edəsək, uşağın gələcək inkişafına, zihni inkişafına çox böyük önəm olar. Məndən bu qədər. Özünüzə yaxşı baxın. Oyunlarla, uşaqla daha məhsuldar vaxt keçirmək ümidi ilə. Hələlik.